Elektron hökumət informasiya sisteminin alt sistemi olan Aslan Finans sistemi vasitəsilə fərdi sahibkarlar üçün banka getmədən bankın müştərisinə çevrilmək imkanı yaradılıb. Aslan xidmətin tabeliyində olan Elektron Hökumətin İnkişafı Mərkəzinin təşkilatçılığı ilə rəqəmsallıqdan reallığa adlı tədbirdə bu barədə bildirilib. Sözü gedən sistemin əsas məqsədi rəqəmsal həllərin maliyyə sahəsinə tətbiqi ilə müştərilərin vaxta maliyyə qurumlarının isə resurslara qənaət etməsi ilə fasiləsiz və məsafəsiz xidmət göstərməsini təmin etməkdir. Qeyd olunub ki, Aslan Finans layihəsi ona inteqrasiya olunmuş təşkilatların yeniliklərinə dəstək verir və beləliklə də vətəndaşlar rəqəmsal mühitdə özlərinə aid olan məlumatları bu sistemə inteqrasiya olunmuş formada yönləndirə bilərlər. Vətəndaşlarımız da ondan istifadə edə biləcək. Müəyyən kreditlər, sığorta xidmətləri alan zaman, yəni öz məlumat, tələb olunan məlumatları elektron qaydada göndərə biləcəklər banklara. Eyni zamanda banklar, sığorta şirkətləri vətəndaşlara hər hansı bir xidmət göstərmək istəyirlərsə, konkret olaraq hesablar açmaq, kreditlər vermək və digər bank məhsullarını təqdim etmək üçün vətəndaşdan tələb etdikləri informasiyaları, məlumatları, sənədləri Aslan Finans sistemi vasitəsilə elektron qaydada əldə edə biləcəklər.